Son vaxtlar Bakı küçələrində, regionlarda, hətta kəndlərdə belə yeni ad tez-tez gözə dəyir. BYD. Elektrikli, səssiz, amma çox sürətli. Bəs kimdir bu BYD? Necə oldu ki, bir Çin şirkəti bu qədər qısa zamanda Teslanı keçdi və dünyanın diqqətini çəkdi? 1995-ci il. Çin hələ yeni sənayeləşməyə başlayan bir dövr keçirirdi. O zamanlar Wang Chuanfu adlı bir kimya mühəndisi kiçik bir fabrika açdı. Məqsədi bateriya istehsal etmək idi. BYD, yəni Build Your Dreams, xəyallarını qur, adını da elə o seçmişdi. Heç kim inanmırdı ki, bu balaca şirkət gələcəkdə dünyanı silkələyəcək. İlk illərdə BYD Motorola, Nokia kimi şirkətlərə bateriya satırdı. Amma 2003-cü ildən qərar verdilər. Artıq başqalarına bateriya satmaq istəmirik. Biz öz maşınımızı düzəldəcəyik. Və həmin ildən etibarən BYD avtomobil istehsalına başladı. Bu qərar hər şeyi dəyişdi. Onlar elektriklə işləyən avtomobillər hazırlamağa başladılar. O dövrdə hələ Tesla belə yeni qurulmuşdu. BYD ən böyük fərqi isə texnologiyanı başqalarından almaq yox, hamısını öz içində istehsal etmək idi. Bateriya, mühərrik, elektronika və hər şey. Bu BYD-yə iki əsas üstünlük verdi. Birincisi ucuz qiymət, ikincisi isə etibarlıq. Çünki hər detalı özlərini nəzarətdə saxlayırdılar. Bu model onlara inanılmaz sürətlə böyüməyə imkan verdi. 2023-cü ilin sonunda BYD artıq dünyanın ən çox elektrikli avtomobil satan markası oldu. Bəli, Teslanı da keçdi. Hər ay yüz minlərlə maşın satırdılar. Amma maraqlısı nədir? Onların uğuru təkcə satışda yox, vizyondadır. BYD sadəcə maşın şirkəti deyil. Onlar həm də bütün dünyanı elektrikləşdirməyi hədəfləyirlər. Günəş panelləri, enerji saxlama sistemləri, elektrik avtobuslar hər biri yaşıl gələcək üçün tikilmiş parçadır. Bu gün BYD-nin modelləri Seal, Dolphin, Atto-3 və başqaları artıq bütün dünyaya satılır. Avropada, Asiyada, Amerikada və indi də Azərbaycanda insanlar bu markaya inanmağa başlayıblar. Çünki bu maşınlar sakit, güclü və qənaətçildir. Bəs niyə BYD bu qədər rəğbət qazanıb? Çünki onlar sadəcə avtomobil satmır, onlar xəyal satırlar. Wang Chuanfu bir vaxtlar qurduğu o Build Your Dreams bugün gerçəyə çevrilib. Bəlkə də növbəti dəfə yolda bir BYD görəndə onu sadəcə Çin maşını kimi yox, dünyanı dəyişən enerjisi kimi görəcəksiniz. Bu sadəcə avtomobil deyil, gələcəyin başlanğıcıdır. Daha ətraflı belə videolar görmək istəyirsinizsə kanalımıza abunə olmağı və like atmağı unutmayın.